Özünüzü təqdim edin. Cəfərov İsa Tapdoğlu. Buyurun, bugünkü tələbiniz nədir, Saməli? Bugünkü tələbim odur ki, İndiyanacənin 2018-dən MMC-nin üzvü olmuşam, orada işləmişik. Bəli, bəli. Bizi icarəyə götürüb tarihlərini. Hı. Ondan da bəri bizim aldığımız maaşlar, nə bilim, 120 manat olub ondan, 140 manat olub, 160 manat olub. Onların heç birisini görməmişik. Bircə siftə ili, siftəki ildə bizə maaş verilib. Ondan qalan illərin hamısını... Neçə ay sizə maaş verilməyib? Təxminən neçə il maaş verilmədi? 3 ay. Təxminən neçə il maaş verilmədi sizə? Bu 3 il ərzində. 2 il. 2 il maaş verilmədi. 2 il maaş verilmədi. Deməli, mən belə başa düşürüm ki, maaşı kim alırdı? Tariyel. Tariyel kimdir? Tariyel kimdir? MMC-nin rəhbəri. Buyurun, davam edin. Bəli. Ondan sonra kartlarımızı alırdı. Kim alırdı? Tariyel. Elə bir... Özü almırdı çox vaxtı. Kim alırdı? Turqay, amma familiyasını bilmirəm. Turqayın vəzifəsi nə idi? Turqayın vəzifəsi dispetçir. Turqayın vəzifəsi dispetçir. Bizim buyurun. Yanımıza dispetçir yeriydi. Dispetçir yeriydi. Ona verirdik kartı, aparırdı, bizlə gedirdi bir yerdə birdən. Birdən laf tək verirdi, aparırdı, çıxardırdı. Ya 20 manat, ya belə bizə pul verərdi. Pul verirdi. O da deyirdi ki, ramak puludur. Deməli, bizim cənab prezident pandemiya vaxtı hər bir vətəndaşa işləyən vaxtı 250 manat pul ayırmışdı. Ondan altı nə deyə bilərsiniz? Ondan bizə 2 dəfə 60 manat verib. Deməli, bütün sürücülərə 60 manat pul verib. Bütün sürücülərimizin hamısına. Buyurun. Bütün sürücülərin hamısına 60 manat pul verirdi. Bugün, belə deyək ki, Tariyel Qədimov bugün Lətif sizin sürücünü məhkəməyə verir ki, haqsız yerə. Siz o vaxtda o nə deyə bilərsiniz? Bu vaxtda nə deyə bilərsiniz? O haqsızlıq eləyir, çox haqsızlıq eləyir. Nə haqsızlıq? Nə deyə bilərsiniz bu vaxtda? Onun dedikləri hamısı yalandır, böhtandır, şərdir Lətif haqqında. Onun özü şərdir hamısı. Şər deyəndə nəyə deyirsiniz şər? O haqsızlıq. Haqsızlıqdır. Şakir mənim, siz nə deyə bilərsiniz bu haqsızlıq barədə? Bax, bugün Lətif... Mən Ağayev Şəkür Qubuoğlu, şəhid ailəsi. Özünüzü təqdim edin. Mən Ağayev Şəkür Qubuoğlu, şəhid ailəsiyəm. 2018-ci ilin oktyabrın 15-dən bizi döyərək, mən bunu belə deyərdim, döyərək bizi bu MMC deyilən bir cəmiyyətə quruma təslim etdilər. Kim? Tariyel Qədimov. MMC-nin rəhbəridir? MMC-nin rəhbəridir. Bizə vəd etdi ki, 250 manat bizə maaş veriləcək. 30 manat maşın düzəltmək üçün yağından, suyundan ötəri pul ödəniləcək. Və gündə hər bir gün 11 manat onu tutmuş, 18 manata da bizim ödənişimiz oldu. Amma hayır ki, bizim gəlirimiz olmadı. Gəlirimiz belə olmadı ki, o verilən bizə saxta kart dərdim ona. Saxta kartı əlimizdən aldılar hər ay. Bilmədik ki, içində 5 manat var, 3 manat var. Kim çəkdi apardı? Mailəri ki, Tariyel Qədimov çəkdi apardı onu. Biz prezidentimizdən razıyıq. Prezidentimizin hər bir addımını biz izləyirik. Hər bir siyasi, xarici o kursunu biz dəstəkləyirik. Biz xanım Mehribanovan Ovanın vitse prezidentimizin bütün addımlarını izləyirik. Çox sağ ol deyirik ona. Kartınız kimdədir sizin? Bizim kartımız özümüzə idi, amma pul verir. Pul verilən ərəfiyə kimi kartı hər bir gün 29-u, ayın 29-u əlimizdən alırdılar.
Aran aparırdılar, dağ aparırdılar, bilmirdik. Pul içindeki pulu çekirdiler. Bize yeri olmurdu o kartın. Pandemiye vakti işlediniz mi? Pandemiye vakti işledik. Her gün 5 manat, 6 manat ödenişimiz oldu. Bize 1 manat daha devlet tarafından, ben böyle derdim, destek olmadı. Aldığımız son malumatlara göre bize prezident, hürmetli prezidentimiz pandemiye vakti hürmet edip bize 250 manat pul verilip ancak o pulu biz görmedik. O pulların xeyri kimlerse gördü. Yani ki Tahir Qadımov gördü. Siz Tahir Qadımovun rəhbərliyi ilə inciyə daxil olanda siz icarə bağlamışdınız mı müqavirətini? Valla biz icarə bağladık ama... Nə qədər idarə haqqı? O sizə nə qədər verməliyik? 250 manat pul verilmək. Buyur. Mən Təhməzov, mənəm Məhmədov. Dünən ayın 10 neçəsi? Ayın 13-ü. Ayın 13-ü Tahir Qadımov gəldi bizə bir sənəd verdi ki... Nə sənədiydi o? O, yəni o sənəddir ki, siz ərzəni bu şəkildə verə bilməzsiniz. Siz ərzədə yazmalısınız ki, mən... Şəxsi durumum yaxşı olmadığı üçün ərzədən belə verməlisiniz. Yəni, maşınımla bir yerdə işdən azad eləməli, belə verməlisiniz. Bə siz nə tər yazmışdınız? Biz də yazmışdıq ki, ərzəmizə yazmışdıq ki, bizim kartımızdan pul çıxmadı, maaş almadığımız üçün, 30 manat ayda icarə haqqı almadığımız üçün işdən bizi azad elə departamentin tərkibinə keçirik də biz. O da deyir ki, yox, siz belə ərzə verə bilməzsiniz. Siz ərzə verməlisiniz ki, maşınımla bir yerdə öz xoşluğumla, bizi işdən azad elə. O nə məktubudur gətirib sizə? O, paştalyon kimi bir məktubudur. Elə bir paştalyon məktubu alır. Paştalyon məktubu da poçtla yollayarlar yəqin ki. Hə, onu kim? Özü gətirmişdir. Özü gətirib, Tahir Qadımov. Qol çəkdirirdi ki, arxasına da yazın ki, bunu aldım. Oldu, çox sağ olun. Buyurun, özünüzü təqdim edin. Mən Təhməzov, mənəm Məhmədoğlu. 3 ildir MMC şirkət deyiləm yerə Allah'ın araq qəbul olduqa işləyirəm, 11 manat bunu ödəyə bilmirəm. Axırımız gəlib çıxıbdır bu həddə ki, biz bunu ödəyəmirik də, bizi bu işdən azad elə. Nə azad eləmir? Biz bu işə görə icra hakimiyyətində qəbulunda olmuşuz. İcra hakimiyyəti bizə dedi ki, biz neçə yoldaşlara, 5 nəfər yoldaşlıdır. 13 nəfər idik, 15 nəfər idik. Bu 5-in qəbul elədi. Dedi ki, mən sizə bir aylıq kömək eləyə bilərəm. Nə Tahir Qadımov dəyən olsun, nə siz dəyən olsun. Mən bu işdə sizə bir maaş kömək eləyə bilərəm, o da bir aylıq. Sonra Talibov aydına dedi ki, siz qalxın ayağa, o şəxsin adına 300 manat pulu yazın, bunların pulu çatmır. Bu pulun üstünü ödəsinlər, gələn aydan özünüz bilərsiniz. Mənim yanımda, məndən başqa 4 nəfər insan olubdur, onlar da mənim sözümü təsdiq eləyə bilər. Biri, şəhət ailəsi, Ağayev Şəkür. Çöldə olan insanlar, 4 nəfər, 5 nəfər içəridə olubdur, 10 nəfər də çöldə gözlükdür. Onun hamısı təsdiq eləyə bilər bu işi. Aydın, çox sağ olun. Buyurun, özünüzü təqdim edin. Mən Ağayev Şəkür, Qubuğlu, şəhid ailəsiyəm, qardaşım şəhid olub. Bu yoldaş dediyi kimi, 2018-ci ildə bizi MMZ-yə daxil etdilər, ambanec etdilər. Bizi döyə-döyə, bizi ora məcburiyyətlə. Hədiyinə qorxunum. Hədə ilə, qorxuza-qorxuza, polis ilə qorxuza-qorxuza, departamentin işçiləri ilə qorxuza-qorxuza bizi bu işə cəlb elədilər. Bizim də bu işə cəlb olunmağımıza maaş verilmədi, maaş adımıza kart oldu, pulumuzu mənimsədilər. Hörmətli prezidentimiz bizə ayırdı, pandemiyada ayırdı. Pulu mənimsədilər. Dövlət tərəfindən heç bir qəpik də biz almırıq. Bizi hələ də döyə-döyə işlədirlər bu işdə.
Biz xahiş edirik müvafiq orqanlardan bizi bu işdən azad eləsin. Biz dövlətin rusumu nədirsə, dövlətin rusumunu MMC-dən çıxıb avtomobil nəqliyyatında Bəxşi yoldaş dediyi kimi o icra hakimiyyətinin bir aylıq dediyi pul məsələsini təsdiqləyirsiniz siz də? Bəli, dəfələrlə icra aparatında olduq biz. İcra başçısı bizi hərdən qəbul etmədi. Bir dəfə bizi qəbul etdi. Biz müraciət elədik, xahiş elədik ki, biz bu planı ödəyə bilmirik. Bizə cavabı o oldu ki, mən sizin planla 1 manat yendirirəm bir ay müddətinə. Bu belə də olmadı. Bir gün bu davam etdi. 1 manat yendirdilər, sonra çərisi 12 manata qaldırdılar. Nə varır? Qeylək 1-2 manata qaldırdılar. Xahiş edir müvafiq orqanlardan bizə köməklik eləsin. Bizim əlimiz qoynumuzda, balalarımız evimiz acdır. Çox sağ olun. Buyurun, özünüzü təqdim edin. Mən də yoldaşlarım kimi... Özünüzü təqdim edin. Cəhvarov, İsaət Tapdıq oğlu. Buyurun. Mən də yoldaşlar dediyinə qoşuluram. Bəli, sözümüz, söhbətimiz belə oldu. Biz qəbulda olduq ki, prezident nədir? İcra hakimin başçısının qəbuluna getdik. Bizə kömək edin. Biz dedik ki, bizə kömək olunsun. Bəli, bizdən 5 nəfər qəbul elədi içərdə. Onlara deyibdi ki, 1 manat yendirə bilərəm. Bəli, bununla da bircə gün fərq elədi. Bir gündən sonra yenə elə oldu, 12 manat oldu. Heç bir köməklik olmadı. O günlə bu günə biz... Ondan kazandığımızı veririk ancaq keçiririk Hariyel müəllimin hesabına bizə 1 manat da çatmış. Evimizə biz maaş da almırıq. Heç bir şey də almırıq. Tələbiniz? Tələbimiz odur ki, xahiş edirik bizi bu MMC-dən azad edirik. Aydın. Bu qurumdan istəmirik. Buyurun, özünüzü təqdim edin. Mən İmanov Qəhrəman Andrisoğlu. Bugünkü məhkəmə prosesindən bari nə deyə bilərsiniz? Bugünkü məhkəmə prosesində odur ki, mən özüm şikayətçi olmuşam, 11 manata görə şikayət eləmişəm. Mingəçevirə də departamentə də özüm getmişəm, Bakıya da özüm getmişəm, qolu da özüm çəkmişəm o şikayət təcrübələrində. Lətif Əmrəsonov sizə təzik göstərməyib? Xeyr, Lətif mənə təzik göstərməyib, Lətif mənə kimi şoför bir adamdır. Çox sağ olun. Öz haqqımı tələb edirəm. Buyurun, özünüzü təqdim edin. Şamil Allah verdi olun. Mən də bu 11 manat vermədiyimə görə o ərizələrin hamısını özüm yazmışam, özüm qol çəkmişəm. Bu öz Bakıya özüm getmişəm, Mingəçevirə özüm getmişəm. Biz bu 11 manat vermədiyimizə görə. Lətif əbnə sonra sizə təzyiq eləmir. Xeyr, Lətif də bizim kimi bir şofdur. Lətif sənə təzyiq olur. Buyurun. Buyurun, özünüzü təqdim edin. Musayev Elgiz Yusufoğlu. Siz nə deyə bilərsiniz məhkəmə prosesi ilə bağlı? Ərizəni özüm vermişəm. Ərizəni özüm vermişəm. Mən işimi öyrədim eləmi. Mingəçevirə özümüz getmişik. 11 manat vermədiyimizə görə. Əmrəsonov, Lətif sizə təzyiq göstərməyib? Yox, heç bir təzyiq yoxdur. Çox sağ olun, çox sağ olun. Nə eləmiş özüm? Buyurun. Mehdi Qabil Binnətoğlu. Bütün sənədləri özüm vermişəm, özüm yazmışam. Mingəçevirə də getmişik, Bakıya da getmişik, hamısını özüm getirir. Yəni, heç kəsim təzyiq göstərməyib. Əmrəsonov, Lətifin sizə təzyiq göstərməyib? Heç bir təzyiq yox. Çox sağ olun, buyurun. Özünüzü təqdim edin. Bayram Obin, ham bayram oğlu. Nə deyə bilərsiniz məhkəmə prosesi ilə bağlı? Heç kim bana deməyib, özüm eləmişəm. Nə eləmişsiniz? Ərizəni özüm yazmışam, ona Bakıya özüm getmişəm. Lətif Əmrəsonov sizə təzyiq göstərməyib? Xeyr, xeyr, təzyiq göstərməyib. Çox sağ olun, buyurun. Mən Teymir Ofuqar Teymiroğlu. Bakıya da özüm getmişəm, Ərizəni də özüm yazmışam, qolumu da özüm çəkmişəm. Lətif də mənim şoför yoldaşımdır, mənə heç bir təzyiq də eləyə bilməz. Buyurun, özünüzü təqdim edin. Kampo Meyman Talıboğlu. Mən heç birində Bakıda getmişəm, özüm çəkmişəm qolumu da. Hə, 11 manat verə bilmirəm. 11 manat vermədiyimə görə mən özüm Bakıda getmişəm, mən burdan çıxmaq istəyirəm. Lətif Əmrəsonov sizə təzyiq göstərməyib. Heç bir təzyiq göstərməyib, hamısını özüm qol çəkmişəm, hamısını özüm. Çox sağ olun, özünüzü təqdim edin. Əliyev İlham Rəhimoğlu. Mingəçevirə də özümüz getmişik, Bakıya da özümüz getmişik, heç bir təzyiq yoxdur. Bütün ərizələrə özüm qol çəkmişəm, 11 manatı verə bilmədik, gücümüz çatmadığına görə ərizəni yazmış ki, bu MMC-dən çıxartı. Zəti Əmrəsonov sizə təzyiq göstərməyib. Heç bir təzyiq yoxdur, o da bizim kimi şofür, özü də bizim kimi əziyyət çəkənin biri. Çox sağ olun, özünüzü təqdim edin. Mən Bayram Afizoğlu Məhərrəmoğlu.
Məhkəmə prosesi ilə onu deyə bilərəm ki, bütün ərizələri özümüz yazmışıq, özümüz qollamışıq. Bakıya da Mingəçevirə də getmişik ki, bu gündəlik planı verə bilmirik. Lətif də bizə heç bir təzyiq göstərməyib. Biz... Çox sağ olun. Özünüz təqdim edin. Ağa Emrəddin Mustafa oldu. Biz əvvəldən öz ərizələri hamısını öz...